fakta göre değil, şəxslər hakkında başlanmış bir cinayet şeydi. Dərhal İrvani 8'inde Emin Abdullayev ve Adnan Hacızadə barədə kifayət qədər əsaslar olmadan. Ama istintaqın gelişinde bir çox pis mənada sürprizler oldu ve sürprizlerin bir de sonda ondan ibarət oldu ki, her iki şəxsə əlavə bir maddədə verdiler ve tutur. Ve nəzərinizə çatdırmak istəyirəm ki, bu maddələr eyniylə qənimət sahədə verilən maddələrdir. Cinayət Məcəlləsinin maddələridir. Adnan Hacızadə ve Emin Abdullayev iş üzrə her hansı ifadə verməkdən artıq imtina etdilər ve cinayət işində toplanan o pis mənada sürprizleri təkcə bununla kifayətlənməyibdi. İbtidai araşdırma vaxtı Emin Abdullayevin ve Adnan Hacızadənin çox fundamental bir hüququ pozulubdur. Bu müdafiə hüququdur. Bildiyiniz kimi lap erkən mərhələdə Adnan Hacızadənin məni tələb etməsinə baxmayaraq və mən polisin ətrafında olduğum halda cinayət təqibi orqanı mənim biniyə girməyimə hər vəkilə əngəl törədibdi. Və qəribəsi oldu ki, məndən 2 saat sonra dövlət büdcəsi hesabına təyin olunan vəkil gəlib maniyyəsi içəri daxil oldu. Və istintaqın gedişində biz həm də müdafiə etdiyimiz şəxslərin vəziyyətini yüngülləşdirmək və həm də özümüz üçün bir qədər sərbəst vaxt əldə etmək üçün belə qərara gəlmişdik ki, əgər bir olarsa, bu Azərbaycan tarixində ən qiyamətli bir iş olacaq. Yəni, müdafiə hüququ bu fundamental bir hüquqdur. Avropa Məhkəməsinin çox sayılı qərarlarına əsasən bu xəyali bir hüquq deyil, o praktikada tətbiq edilən səmərəli bir hüquq olmalıdır və həbsin ən erkən mərhələsindən şəxslər özləri seçdiyi müdafiəçinin köməklə bəhrələnmək hüququna malikdirlər. İndi məhkəməni gözləmək lazımdır. Mənim sizə deyəcəklərim bu qədər. Mənim detallarım